Ana vətən doğma diyar. Ta uşaqlıqdan bu kəlmələr hamımızın dilinin əzbəri olub. Bu vətəni özünə əsil ana bilənləri isə biz Qarabağ savaşlarında tanıdıq. Cəbhəyə yollanan igidlərin bir amalı var idi. Xain düşməndən qisas alıb qalib gəlmək. Biz qalib gəldik, amma bu qalibiyyəti bizim rahatlığımızı, azadlığımızı düşünən qəhrəmanlara borcluyuq. Kobra ləqəbli polkovnik leytinant Xeyrullah İbrahimov da həmin borclu olduğumuz igidlərdən biridir. O 28 sentyabrda öz istəyi ilə Qarabağa könüllü yollanır. Regiona hakim olan və dəqiq koordinat bölmələrinə sahib olan İbrahimovu hərbi xidmətinə görə bir həftə ərzində Müdafiə Nazirliyinin əmrinə əsasən Bakı Korpusu üzrə artilleriya rəisi təyin edirlər. Cəbrail Qubadlı Füzulinin azad olunmasında böyük xidmətləri olan, bir mərmisi ilə düşmənin iki hədəfini məhv edən Kobranı tanıyanlar deyir ki, onun ürəyi vətən eşqi ilə dolu idi. O, hətta sonuncu dəfə yaxın dostuna zəng vuraraq, dua edin ki, şəhid olaraq İmam Hüseynə qonaq olum deyib. Bəli, biz xalq olaraq nə bu qəhrəmanları, nə də onların qəhrəmanlıqlarını unutmamalıyıq. Cənab polkovnik, yetirmələrin sayəsində biz artıq bütöv Azərbaycan olduq. Onlar alnımızdakı 30 illik ləkəni sildi. Yəqin ki, indi yerin rahatdır. Çünki sən özünə arzuladığın ən gözəl yerdəsən. Şəhadətin mübarək. Canım sevgilim, bağışla məni. Səni tək qoydum vətən. Vətən sağ olsun.